Qara divar qiymətindən də ucuza təklif olunan 3 otaqlı mənzil göstərirəm. Dediyim kimi, qara divar qiymətindən də ucuzdur. Yəni Xırdalan şəhərində hamı bilir ki, kvadrat ən ucuz 1300, 1400, 1500 manatdan başlayır bir mənzilin kvadratı. Bu mənzil təmirlidir və kvadratı 1000 manatdan da aşağı qiymətə təklif olunur. Yəni nə mansard deyil, nə birinci mərtəbə deyil. 8 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Qonaq otağını görürsünüz. Kupçalar da tezliklə verilir. Mənzil təcili satılmalıdır. Ümumi sahəsi 90 kvadrat metr olan bu mənzilin qiyməti təyin olunub 85 min manat. Qranit olan yerlər isti döşəmədir. Bu hissədə mətbəxi və mətbəxindən balkonuna çıxış var. Çox tezliklə də kupçalar verilir. Buna tam əmin ola bilərsiniz. Alqı-satqı notarial qaydada aparılacaq. Qiymət 85 min manatdır. 90 kvadrat metr sahəsi var. Koridor hissəsi, giriş qapısı, burada isə sanuzel. Xırdalan şəhərində yerləşir. Af parkın yaxınlığı 7 nömrəli məktəbə yaxın. Diqqətiniz üçün sağ olun.